müzakirelerimize devam edirik. Azad kişiye bir iddiam irəli sürülür. Mən istəyirəm azad kişidən. Azad kişiyə. Həyatınızdə gördüm ki, sujetdən izlədim ki, maşallah olsun, siz ailə canlı kişi olmuşsunuz, gözəl şərait qurmuşsunuz özünüzə, kürün yaxınlığında eviniz var, gözəl balıq hovuzunuz var, ondan sonra toyuq, cücə, nə var, hər şey var, özün də itiraf edirsən, hamısı var. Hamısı varımdır, hər bir şey varım. Yaxşı, yaxşı. Orada ac qalmaq inanmıram ki, mümkün olsun. 170 metre uzunu, 5 metre eni balıq dərəm var. Aha. Özümün xüsusi həyətimdə. Aha. 100-dən yuxarı beçələrim var. Aha. 10-12 dənə qazım var. Görmüş yolları. Hamısını da özüm əziyyət çəkirəm, saxlayıram, bir dəqiqə bağışlayın. Toğu kəsirəm, özüm yolu təmizləyirəm. Yoldaşımın əlləri işləmir. Aha. Bu deyir ki, yoldaşım əl döyüb. Aha. Ondan sonra... Deyir qızları ilə. And olsun Allah yalan deyir. Özüm ölüm yalan deyir. Böhtan atanda Allah rızası danışın. Allah rızası at böhtanı. Amma Allah'a başını üstə bax, bu cəhətdən sənə inandım. Niyə görə ki, doğrudan da bu görünən dağa bələdçi lazım deyir. Həyətdə o qədər toyuğu olan, balığı olan, görü göğərtisi olan, ay, az tövbə, qala bilərmi? Mən olanda onların bir dənəsi olmayıb. Balamın canı için o balıq dərəsi deyir. Mən orada 2 il bundan qabaq qaçmışam evdə. Onda elə bir şey yox idi. Ay, yaxşı, tövbə, yox yaxşı, idi. Sən də kətdən çıxmışdın da, niyə saxlamırdın? Saxlayırdım. Cücə də saxlamışam, yumurtasını da saxlayıb. Bu ayrı otaqda qalanda balalarımı saxlamışam. Paxla əkmişəm. Mamam xaladenlik verə bilməmiş, imkanı yox idi. Özümə xaladenlik də alıb qoymuşam evə. Bunları hamısını mən eləmişəm. Qaynatım da dəbərəndə dedi ki, sən gələnə elə ayrılıq eləmişsən, əkmişsən özü. Əkmişəm, satmışam, salmışam da, niyə eləmişəm ki? Yox, düz deyir. Əkib, soyucu alıb, balaların mən yoldaşım saxlayıb. Düz deyir. Yaxşı, sən o boyda imkanın olurla bir dənə soyucu alıb verə bilmirdin gəlmə. Var mıydı? Yox. Var mıydı? Var mıydı? Xarab oldu. Onda mən xəstəliyimi şiddətli vaxtı idi. Aha. Özü görüb. 2017-2018-də mən əllərdə gəzdim. Yeri gəlmişkən xatırladaq ki, bizim azad kişi xərçəng xəstəliyindən əziyyət, uzun müddətdə əziyyət çəkir. Həm də reumatoid polartritəm. Hə. Bəli. 2018-də... Bunu da nəzərə alaq. Olmuşam. Aha. Məni bir dənə ağ 04 apar bir evimə. Oradan zəng eləyiblər. Rayondan taksi gəlib, tanış taksi. Məni aparıb evimə. Bəli, xəstə olduğu müddətdə mənim vəziyyətim yaxşı olmub. Amma qaldı ki, mən gəlinə baxmamağım, mənim gəlinə qulluq eləməməyim, mən ona dal çörməyim, Kübra xanım. Mən sizin sualınıza cavab verirəm. Yalandır. Özüm ölüm yalandır. Ay tövbə, yalan demirəm. Mən ömür boyu ailəmə, mən xəstəxanaya gedməmişəm. Mən ancaq əlimə düşən 5 qəpik, 10 qəpik ailəmə xərcləmişəm. Dayım, mən sizdə bəyəndiyim yeganə bir şey oldusa, o da bu oldu ki, siz efir, o oğlunuz bura gəlməyənə qədər o xanımdan narazılıq eləmirdiniz. Deyirdiniz ki, hətta efirdən sonra da deyirdiniz ki, yaxşı gəlin olub. Bəli, bəli. Bacısı gəlib. Amma o gələnə qədər yaxşı gəlin idi. O gəldi, açdı sandığı, girdi, pamuk oldu. Ay ana, baba bir dəqiqə. Bir dəqiqə. Ver mikrofonu ona. Bir dəqiqə. Söz ver ki, başıma dönüm. Yaxşı söz ver. Azad bəy, bir dəqiqə dayanın. Bir dəqiqə dayanın, dayandınız. Qulaq asın. Deyin görüm. Azadın. Sən gedib görmüşsən, sən qızı şey döyəndir. And olsun Allaha, mən gedib görmüşəm ki, üç qızı... Sən qızı ağır itihamlar deyilir. Sən, deyin görək, sən deyin, nə görmüşsən? Mən qızım özü orada olanda, deyirdi özüvə 20 dənə beçə, sən aldığının 20-sini mən. O 20 dənə sən yiyəsən, bu 20 dənə mən. Bunların önündə bir kəlik olmayıb. Surfay səriblər, ata ortalığa gələndə oğul acığından durub ayağa. Oğul duran, oturanda... Diyan. Qaynata açığından durub gedib ayağa. Bunlarda bir kəlik olmayıb. Bunlar ata-bala münasibəti, özləri bilərlər. Bunun sizə adiyyəti yoxdur. Ona görə ki, mən uşağımı ayırdılar, bir gözü otağa attılar. Ərinin özündə bir gözü. Gedir tapasın, yiyəsin, tapmıyorsun. Mən sizə yap, gözüm portaya bir dənə şey verən deyirəm. Mən uşağım
Mən özümün imkanım olmadı. Xala denini çaldı. İstədi həyətində hamam düzəltdirdi. Heç iki dəfə o hamama girmədi. Ayının oyunun aldırdı. Deyirdi, deyirəm, ay əmi, nə olar, hamamı montaj elə düzəlt də, əlindən gəl. Deyirdi, nə edirəm, ay bala, mənim balalarım çıxmayacaq orada. Bu da ona görə də incidir. Niyə, nəvələri balaları deyil? Tək bala saymır da onları. Ortalıqda, surfada uşağı ağlayanda gəlib çırpıb uşağın başına ki, kəs balalarının səsini. Öyüdə qurban olum nəviyə, öyüdə nəvə ağlayar dənə. O gəlindən məyəndə var dənə, başıma dönüm, qadı oyalım. Yaxşı, qulaq as. Sən gedib özün dedin ki, getdim gördüm ki, üç qızı. Qaynana da bir yandan, yoxsa yox, qaynata. Yox, qaynatası. Qaynata qızımı döyürlər. Qızı deyib ki, ay dədə, əliyi saxla. Gördüm, mən pəncərədən gəldim, dedi, ata, qurban olun, vurma, anası gəldi. Anası gəldi. Mən deyilə, bax, qapını açdım, gördüm, dedim, ay azad, o yiyəsiz o yeli öldürürsən. Mən də uşağımı götürdüm, gətdim evimə. Famil Bakıda işləyir. Evə niyə gətirdin? Gidiydin polisə, deyidin ki, mənim balamı döyürlər. Hə, götürdüm. Sonra onun, nə bilim, dostudur, nə idi? Yəni, bak, niyə polisə gedmədin, niyə məhkəməyə vermədin ki, mənim evladıma bu gün döyürlər? Helə hər dəbərən polisə qaçır. Mən dedim, düzələr də, uşağımın evi dağılmasın. Ana, sual ortaya çıxır, bir dəqiqə. Həmin gündən, siz deyirsiniz ki, ilk gündən uşaqlarıma zülüm edirdi də, nəvələrinə, bu mənim qızıma, düzdürmü? 2018-əcən, 2019-əcən yaxşı olub. Onda da sən də deyirsən ki, xanım, yoldaşım Dağıstandaydı, düzdür. Həmin vaxtda bir dəfə əziyyət verdi, iki dəfə əziyyət verdi göz yumduğun, üç dəfə, dört dəfə, nə məcbur idi? Yox, mənə məcbur idi. Sizi məcbur eləyən nə var idi ki, siz bu şeylərə dözürdünüz? Heyman bəy, üzr istəyirəm, bir dəqiqə, ay qızım. 2018-ə kimi deyirsiniz, yaxşı olub, düzdür. 2018-ə nə baş verdi ki, bu döndü? Qaynata qarışdı işə, başla döndü. Savaş nəyin savaşıdır, mən onu bilmək istəyirəm. Qaynata düşdü ortalığa, dedi, qoymayacam da dolanmağa. Nəyin savaşıdır, İlham bəy? Qaynata var idi də, onsuzlar. İlk gündən gələndən elə qaynata var idi də. İndi sizə deyəcəm. Bir qarın yeməkdən ötürü. Bu dəqiqə deyəcəm. Bu dəqiqə deyəcəm. İlham əllim, indi də sual ortaya çıxır. Deyir ki, qaynata qarışdı. Mən də sual verirəm ki, bu qaynata onsuz da əzəl başdan var idi. Bilirsiniz, sizə bir söz deyim. Qaynanalar, qaynatalar, qayınlar, baldızlar, ailə müdaxilə eləyəndə ailə bu vəziyyətə çıxır. Ona görə deyirəm, valideyn müdaxiləsi olan ailədən ailə olmaz. Əndə sonunda ayrılırlar. İlham əllim, sizə qurban olun. Bak, gedirdim mən. Gedirdim mən uşağımın öyünə. Gedirdim uşağımın öyünə. Nəzarət olmaq, müdaxilə olmaq. Yəni, tam çox səbələ bir ifad olmasın ki, valideyn qarşında nəsə olur. Deyir, axırıncı dəfə olsun, ayağım bu qapıya dəydi. Qız mənə deyirdi, mama, başıma dönüm, o gəlmək ilə də. Deyirlər ki, nə atun, nə bacun, nə qardaşım, bura gəlməsinlər, səhv örgədirlər. Elə vaxt olub, biz il yarım uşağımızdan xəbərimiz olmayıb, nəsə telefonu... Niyə, ay qardaş, sabah sənin evladın evlənəcək, onun qaynanası qaynatası deyəcək ki, atan gəlməz, zaman gəlməz. Bu gedməyək, bəkə dolanalar. Baxın, necə olur? Baxın, günah iki tərəfli olur. Mən iki gündür, üç gündür bir dəfə görmədim ki, nə siz deyəsiniz, xanım, ağlamaqla deyil, biz sizi başa düşürük. Nə bir dəfə siz demədiniz ki, bəli, bu günahlar məndə olub, mən başa düşürəm. Nə də bir dəfə o tərəf demək ki, bəli, bu günah... Baxın, əgər günahlandırmağa qalsa, iki gün yox, iki ildə siz deyəcəksiniz, onlar deyəcək. Siz ya xətaları etiraf eləyin, icazə verin, ağ bircəklər, ağ saqqallar, sizin xətanızı zəndişləsinlər. Bir damcı gərginliyi azaldaq.